Rusiya Ukraynaya hücum edən ilk gündən Qərb Alyansı və Amerika Birləşmiş Ştatları proseslərə açıq şəkildə mövqe bildirib. İstər Avropa İttifaqı, istər G7 zirvəsi, istərsə də NATO ölkələrinin görüşlərində Rusiyaya qarşı ciddi sanksiya paketi açıqlanıb. Ancaq bu addımlar ya kəsərli olmayıb, ya da Ukraynanı qani etməyib. Çünki Prezident Volodimir Zelenski Qərbin onu bu müharibədə tək qoyması məsələsini dəfələrlə dilə gətirib. Ukrayna savaşının bir ayı bittikten sonra Kiev, yani Zelenski Batı ilişkilerine baktığımızda Kiev açısından ciddi bir hayal kırıklığı var. NATO beni koruyamadı. Avrupa Birliği'ni almak için neden zaman kaybediyorsunuz? Ukrayna'nın durumu ne olacak? Yaptırımlar neden düşük? Bana neden daha fazla silah ve uçak vermiyorsunuz serzenişleri? Artık Zelenski'nin özellikle en son tarafsızlık, ülkenin tarafsızlık pozisyonu değerlendirdikleri açıklamasından sonra artık Batı için Zelenski ümit değil. Zelenski artık çıkış noktası olarak İstanbul süreci için, yani Türkiye'deki arabuluculuk sistemi üzerine yoğunlaşacak. 30 günden sonra Kiev yönetimi sahada kendini savunması gerektiğini, Batı'dan istediği desteği alamayacağını gördü. Artık yeni bir dönem başladı Ukrayna için. Zelenski yayımladığı video müraciətlərində bildirib ki, əgər Ukrayna məğlub olsa, bu Avropa ölkələri üçün faciəyə yol aça bilər. Bu səbəbdən də Ukraynalı lider NATO-dan Rusiyaya hava məkanını bağlamağı tələb edir. Lakin beynəlxalq təşkilat bunun Rusiya ilə açıq müharibəyə girmək anlamı daşıdığı üçün yaxasını kənara çəkir. Ekspertlər hesab edirlər ki, sanksiyalar böyük miqyasda olmadığı üçün Rusiya, Polşa, Moldova kimi ölkələri təhdid etməyə başlayıb. Maraqlıdır, belə olan halda Ukrayna Qərbin ikili siyasəti qarşısında geri addım ataraq Rusiya ilə hansısa sövdələşməyə gedə bilərmi? İndi Ukrayna 5 şərtdən 3-ünün üzərində razılaşır Rusiyayla, amma 2 şərt qalır. Yəni burada razılaşdığı şərt NATO-ya inteqrasiya məsələsidir, neytrallığın qorunmasıdır, nüvə məsələsi ilə bağlı, yəni istehsalı ilə bağlı, silahsızlanma ilə bağlı məsələlərdə razılıq əldə edir, amma Donetsk və Luqansk ərazilərinin müstəqilliyi məsələsi, bir də Krımın ilhaqı məsələsinə razılığa gəlmirlər. Qərblə əməkdaşlığın dayandırılması heç cür mümkün deyil. Çünki Qərblə əməkdaşlıq Ukraynanın beynəlxalq, yəni hüquq baxımından mövcudluğunun qorunub saxlanmasına əsas dəstək olan amillərdən. Dünya liderləri tərəfindən verilən açıqlamalar isə daha təhlükəli mənzərələrlə qarşılaşacağımızı istisna etmir. Ukraynada gedən müharibənin alovunun Polşa və digər Baltikyanı ölkələrə sıçraya biləcəyi ehtimalını artırır. Ekspertlərin fikrincə, yeganə çıxış yolu mövcud vəziyyətin ən qısa zamanda nəzarət altına alınmasıdır.